Salam Orxan müəllim. Salam, hər vaxtınız xeyirli olsun. Necəsiz? Hər şey yaxşıdır, şükürlər olsun. Siz necəsiz? Ümid edirəm ki, kanalın abunəçiləri də yaxşıdırlar və 9 fevral 2020-ci ildə keçiriləcək Milli Məclisə seçkilərində fəal iştirak edəcəklər. Orxan müəllim, bildiyimizə görə deputatlığa namizədliyinizi irəli sürmüsünüz. Bəli, qeyd etdiyiniz kimi 54 saylı Şabran Siyazan seçki dairəsindən namizədliyim irəli sürülüb və bu günləri də sizlərin qarşısında millət vəkilliyinə namizəd olaraq sizlərlə fikirlərimi bölüşmək istəyirəm. Bəli. Orxan müəllim, zəhmət olmasa özünüz haqqında məlumat verərdiniz. Mən Qurbanov Orxan Əzamın oğlu 21 iyun 1980-ci ildə keçmiş Dəvəçi rayonunun Siyazan şəhərində anadan olmuşam. 1986-cı ildə Siyazan şəhəri Cəfər Cabbarlı adına bir saylı orta məktəbə daxil olmuşam. 1997-ci ildə həmin məktəbi bitirmişəm. Həmin il Azərbaycan Dövlət İqtisad Universitetinin mühasibə şöbəsi və audit fakültəsinə daxil olmuşam. 2001-ci ildə həmin universiteti bitirdikdən sonra ən saylı hərbi hissədə hərbi xidmətimi keçmişəm. 2002-ci ildən Kapital Audit LTD şirkətində auditor assistenti olaraq ilk iş fəaliyyətimə başlamışam. İşimdəki fərqlənmələrə görə 2 il sonra auditor vəzifəsinə təyin olmuşam. 2006-cı ildə isə Giləci Qurçuluq Məhdud Məsuliyyətli Cəmiyyətdə baş mühasib, 2008-ci ildə Subaru Azərbaycan Avtomobil Mərkəzində baş mühasib, 2010-cu ildə isə Araş Medical Company şirkətində baş mühasib vəzifəsinə təyin olunmuşam. 2018-ci ilin oktyabr ayından artıq bugünə qədər Kaspian Farmed Qapalı Səhmdar Cəmiyyətinin baş mühasibiyəm və bugünkü gündə də fəaliyyətimi bu sahədə davam elətdirəcəm. Hansı partiyanın üzvüsünüz? Qeyd etdiyim kimi, mən Azərbaycan Dövlət İqtisad Universitetinin tələbəsiyəm, iqtisadçıyam. İqtisadiyyatdan bir yönü olan mühasibatlıqda fəaliyyətimi davam elətdirəm. Bu səbəbdən mən heç bir siyasi partiyanın üzvü deyiləm. Seçiciləriniz sizə nə üçün ses verilməlidir? Ataların bir misalı var, görünən kəndə nə bələdçi. Mən bu rayonun da anadan olmuş bir şəxs kimi, əslim, köküm, nəslim, hamısı bu rayondan olduğuna görə, bu kəndin, bu rayonun, bu elin, bu obanın problemlərini daha dərindən bildiyim üçün, onların problemini, öz problemimi hiss etdiyim üçün mənə onların səsindən ehtiyacım var. Əgər deputat seçilsəniz, öz fəaliyyətləriniz nədən ibarət olacaq? Seçildiyim təqdirdə inşallah millətimizə layiqli xidmətdən başlayacaq işimiz. Respublikada inkişaf edən bütün yönlü işlərin bir hissəsini də Siyazan və Şabran rayonumuzda həyata keçirməyə planlaşdırıram. Bugünkü hakimiyyətin siyasi xəttini dəstəkləyirsinizmi? Bəli. Azərbaycan Respublikasının prezidenti, cənab prezidentimiz İlham Əliyevin siyasi fəaliyyətini uğurlu qiymətləndirirəm və ümid edirəm ki, bu uğurlu fəaliyyətin davamı bundan sonra da daha geniş olacaq. Siyazan və Şabran rayonunun bugünkü vəziyyəti sizi qane edirmi? Qeyd etdiyimiz rayonlarda, həmçinin Azərbaycanın bəzi bölgələrində də müəyyən problemlər ola bilər. Bu, normal bir qəbul olunmalıdır. Çünki inkişafda olmuş ölkələrin hər birində inkişaf prosesləri birdən-birə baş vermir. Problemlərin aradan qaldırılması ilə baş verir. Ona görə də ümid edirəm ki, Siyazan və Şabranda da olan problemlər inşallah yaxın gələcəkdə tam öz həllini tapacaq. Bugünkü gün kifayət qədər qan edici sayıla bilər. Şüarınız nədir? Mən bu seçkilərə innovativ düşüncəli, mehriban və müasir gəncliyi üçün səs və şüarı ilə başlamışam və ümid edirəm ki, gənclərimiz gəncliyinə və gələcəyinə dəstək olacaqdır. Sonda seçicilərinizə öz sözünüz nədir? Seçicilərin hamısından xahişim odur ki, 9 fevral 2020-ci ildə seçkilərdə daha aktiv seçici kimi fəaliyyətlərini göstərsinlər, gedib səs versinlər, tək özləri gedməsin, qonşuları ilə, qohumları ilə hamını seçkilərə dəvət edirik. Geniş və millətə layiqli namizədə səs verməyə çağırıram hamını. Və bu günlərdə 2 fevral bildiyiniz kimi Azərbaycanda Gənclər Günüdür. Bu münasibətlə əlaqədar Azərbaycan gəncliyini, o cümlədən də Siyazan və Şabran rayonunun gənclərini təbrik edirəm. Onlara yeni-yeni uğurlar arzulayırıq.
Çox sağ olun Orxan bəy, sizə uğurlar. Təşəkkür edirəm, minnətdaram bütün namizədlərə, uğurlar arzu edirəm. Xalqımızı seçkilərdə daha aktiv görmək istəyirəm. Təşəkkür edirəm. Sağ olun.